Oylağan hər bir nəsəni əməl aşırsa bu olacaq, yəni mən şu nəsəyə əmin buldum. Prosto yetərlicə hərəkət et işləyək şuna. Yakında əz tapışırdım, overall nəticəm 7.5. Ben de 3 yıldır var İngilizcənin içində mən, ləkin mən ciddi təyalanqanım şu 2 ay oldu. Mən öz əvvəl tapışırdım. IELTS'ım var idi, 6 idi, overall. 7.5'a diklədim 2 ayda. IELTS'ım 20. sentyabr günü çıxdı. 7. sentyabrda tapışırdım, 20. sentyabrda çıxdı. Şundan 5-6 gün ötüb, datada iş başladım. Özü bir illik oxudum var. Nü haqiqi əsas oxuducu olub işləb gəliyatırganım. Ucu indi birinci ay, ikinci ayı oladdan. Ders ötüş metodikası. Mən düm katkol oxuducuman. Nüçün dəsə, mən özüm düm cavallı oxudum. Və şu nərsəni özümün okuçularımdan tələbət çəkmən, ətib durbman hazırda. Mən okuçularımla soruşuruz mümkün, aytadlı özləri. UGOSP-a köp bərəmən, yəni ətib bu midan dərəcədəməz, ətsə boladı. Prosto ərinməsliki gərək olanı həməsən ətib oluşu üçün. Bu yıl 2024 olsa, 2025 baxarda 9 alamanda niyyətləb durbman. Hazır doxtaqanım yox, hələm şu tempdə qeytiyyatda təyər gəlikim.